Dünyada biz perdelenmiş bir alemde yaşayırız. Bunu unutmamalıyız. Müəmmə olmalıdır ki, imtihan olsun. Yoxsa məsələni versin, həllini də versin, da nə imtihan oldu? Dünyada yaşayarkən ilk növbədə qəbul etməliyik ki, bu dünyanın bir gizli tərəfi var, pərdə arxası və biz ondan xəbərsizik. Biz hey suallarla yaşamalıyıq. Görəsən Allah indi nə məsləhət görür? Görəsən Allah məndən razıdır ya yox? Görəsən Allah məni bağışladı? Görəsən Allah mənim ibadətimi qəbul edir yoxsa yox? Filan hadisənin hikməti nədir? Filan hadisə hansı günahımın cəzasıdır? Hey suallar içində yaşamalıyıq. Və elə həyatın gözəlliyi bundadır. Bu qaranlıqların içində yaşamaq sənə dəyər verir. Bu müəmmaları açmaq sənə dəyər verir. Biz tələsirik ki, tez kimsə tapılsın, bizə yol göstərsin. Necə yol göstərsin? Bizi pərdə arxasından xəbərdar eləsin. Pərdəni kimsə çəksin, göstərsin, hər şey yox. Biz gerək düşüncə ilə o pərdə arxasına tərəf gedək. Allah bizə niyə düşüncəni verib? Ona görə ki, zahiri görüb, düşünməklə onun arxada olan mənalarını tapaq. Bəsirət buna deyilir. Bəsirət budur ki, zahirdə ilişmə, təfəkkürlə, düşüncə ilə aləmin pərdə arxasını anla. Ona görə cəmaat falçılara gedir. Gedir ki, falçılar desin ki, adı açır kitabı, nə kitabdır o, Quranı, ya nəyi, oradan xəbər verir ki, məsələn, bir qadın var, sənə mahnı olur, hamı yolunda bir qadın olmalıdır mütləq. Nə bilim, məsələn, qohumda filan kəs var. Bundan istəyir o pərdə arxasından xəbərdar olsun batil yollarla. Bir alim deyir ki, gedirdim, gördüm bir falçıdır, fala baxır küçədə. Var idi qabaq, indi azdır küçədə gəlirdilər, əlini ver, baxın. Deyir, birinin əlindən tutub baxırdı, danışırdı ona, belə olacaq, belə olacaq, axırın belə olacaq, filan olacaq, filan. Səni qarşılarına gözləyir. Bu da ruhani də əmmamədə dedi, gətir, ver falçı, dedi, mən də sənin falova baxım. Dedi ki, necə fal, dedi, ver əlini ver, baxın. Deyir, hə, baxdım əlinə, dedim, belə getsə, 100% axırın cəhənnəmliyidir, belə getsə, 100% heç şübhə yoxdur.